Keçən həftə yenə El Clasico var idi. Dünyanın yarısının greatest of all times dediyi Messi yenə heç nə eləyə bilmədi. Dalbadal 7-ci El Clasico'dur. Tarixə baxanda bu görülməmiş bir şeydir. Nə baş verir? Yaşadığımız ikinci mərtəbəyə qalxmağa oğlum biraz tənbəllik eləyirdi. Burada adətən binalar 2-3 mərtəbəlidir, çoxunda da lift yoxdur. Ona görə pilləkəni qalxmaq üçün bir oyun oynadıq və dedik ki, yarışacağıq. Görək evə kim tez çatacaq. Bu da hər dəfə qaça, o bizdən qabaq getsin deyə indi yavaş gedirdik. Bəzən elə olurdu ki, bir də görürdük ki, ikinci mərtəbəni də keçib gedib 3-cü mərtəbəyə. Ağlı yarışa qarışıb evə getmək yaddan çıxıb. Biznes ədəbiyyatını qurtdalayanda qabağımıza bir dənə gözəl söz çıxır. Rəqabət. Hələ çox vaxtda deyirik ki, inkişaf üçün rəqabət lazımdır. Monopolistik bazarlar öz sonunu hazırlayır. Bir cıqqılı etimologiyaya gedək. Rəqabət ərəbcə rəqəbə feilindən gəlir ki, mənası müşahidə etmək, göz qoymaq deməkdir təxminən. Yaxşı görək. Bəs müsabiqə, yarışmaq filan. O, competition sözünün etimologiyasında var. Hədəf üçün birlikdə bir şey etmək vari bir mənası var. İndi başlayacağam ki, sözlər məfkurəni formalaşdırır. Elə buna görə də biz adətən başqalarının sıxışdırmaq, öz mövqeyimizi qorumaq üçün başqalarını zəiflətməyə fokuslanmışıq. Qərblilər isə daha çox yeri gələndə işbirliyi eləyirlər, amma hədəf daha da inkişaf etməkdir filan, özümüzü tənqid eləmiş olacam, lazım deyil. Rəqabət elə həyatın özüdür. Yəni bu videoya baxan hər kəs də özü o 15-20 milyon quyruqlunun arasından qalib gəlmiş bir insandır. Çox dərinə getməyək, qayıdaq mövzumuza. Messinin statistikasındakı problemlərin də arxasında elə rəqabət dayanır. Daha doğrusu rəqabətsizlik. Futbolu yaxından izləyənlər söhbəti artıq tutdular. Bilsən, Brad, Cristiano Ronaldo Juventus'a gedəndən sonra kayfi yoxdur. Messi bu sezonda La Liga'nın bombardirliyinə gedir. Tarixdə 8-ci dəfə. Keçən il, yox ondan əvvəlki ildə 36 qol vurmuşdu, amma yenə də El Clasico'da qol vura bilməmişdi. Bir şey ki, bax, belə bir sayt yaradıblar. Kişilər özləri belə karyeralar haqqında yəqin ki, bu qədər detallı məlumata sahib deyil. Linki də aşağı qoyacağam. Ürəyi istəyən Messi və Cristiano Ronaldo rəqabəti haqqında detallı araşdırar. Sizə çox statistikaya boğmadan deyim ki, dalbadal 7 oyundur nə qol nə ötürmə eləyə bilməyən Messinin El Clasico karyerasında bu ilk dəfədir. Daha öncə bir dəfə 2014-2016-da 6 oyunda dalbadal qol vura bilməmişdi. Orada da heç olmasa bir dənə oyunda ötürmə eləyə bilmişdi. İndi heç o da yoxdur. Bu yerdə Rush filmindən James Hunt'ın Nick Lauda'ya dediği bak bu sözler yadıma düşmeye bilmezdi. Buna kazanmak mı diyorsun? Evet. Riskler tamamen kabul edilemezdi. Ölmeye hazırdın. Benim için bu kaybetmek Evet, demek. hazırdım. Kabul ediyorum. Seni o gün yenmek için ölmeye hazırdım. Üzerimdeki etkin bu işte. Beni bu noktaya kadar zorladın ve bu harika hissettirdi. Bu işe girme sebebimiz bu değil mi? Həqiqətən də belə deyilmi? Rəqib bizə daha çox çalışmaq üçün motivasiya verən bir hədəfdir. Müşahidə edilib ki, ər-arvad bir rəfə girəndə, bir-birindən biraz aralı məsafədə gedirlərsə, qarşıdan bir başqa kişi gələndə ər yaxınlaşıb arvadın qolundan tutmağa meyilli olur. Yəni demək istəyir ki, bax ha, bu boş sahibsiz deyil, özünü yığışdır. Qadınlar da belə davranırlarmı? Bundan artığını eləyirlər. Bəs bu yarışmacı ruh hardan gəlir? O 15-20 milyon quyruqlu ilə yəqin ki, əlaqəsi var. Bir də şübhəsiz ki, insanın ən önəmli instinkti olan yaşamaq instinkti ilə də bir əlaqəsi var. Məsələn, belə bir nəzəriyyə var ki, bizi hərəkət eləməyə vadar edən ən önəmli səbəb ac qalmamaq istəyidir. Bir hüceyrələrin hərəkətlərinə baxıb bu qərara gəliblər. Düzü indi oturmuşuq bir kompüterin arxasında, bütün gün elə burada işləyirik. Elə yemək də budur, çay da budur, su da budur. Hər nəysə,
Qadınların bu cəmiyyətlərin milliyyətçilik hisslərində çox önəmli bir faktora sahib olub-olmadığını bilmirəm, amma milliyyətçilikdə də bu rəqabət instinktinin çox önəmli bir payı var. Hitler Yahudiləri düşman elan elədi və bütün Alman xalqını arxasında birləşdirdi. Sonrasını da bilirsiniz. Açığı ağlıma başqa misallar da gəlir, sonra deyəcəklər siyasiləşdirmə, siyasiləşdirməyək. Onu saxlayıram sizin fantaziyanıza, amma George Orwellin çox əjdaha fantaziyası olub. 1948-ci ildə 1984 əsərini yazanda sanki gələcəyi görüb və Emanuel Goldstein adında xəyali xalq düşmənini əsərə yerləşdirəndə siyasi liderlərin gələcəkdə də xalqları üçün xəyali düşmənlər yaradacağını ya təxmin eləyib, ya da belə baxanda instruksiya verib. Rəqabət demək olar bütün elmlər və sahələrdə araşdırılmış fenomendir. Ekologiyadan biologiyaya, iqtisadiyyatdan fəlsəfəyə, psixologiyadan sosiologiyaya və s. Joker olmasa Batman'in, Lex Luthor olmasa Superman'in, Shredder olmasa ninja tısbağaların həminki ləzzəti olmazdı sanki. Və ya Burger King'siz McDonald's, Pepsi'siz Coca-Cola'nın. Ronaldo və Messi daim bir-birini inkişafa sövq etdiyi kimi biznesdə də rəqabət inkişafın əsas açarlarından biridir. Amma diqqətli olun, rəqabət, yəni pislik, paxıllıq və quyu qazmaq yox. Heç düşmənçilik də yox, məhz rəqabət. Bilirsiniz, rəqabətdə iki əsas faktor nədir? Birincisi, hədəf özümüzün daha yaxşı olmağı olmalıdır. Yoxsa rəqibimizin pis olmağı yox. Yəni lazımdırsa dövlət qurumları bu məsələyə və ya şirkət içindəki rəqabətdən söhbət gedirsə, şirkət rəhbərləri, sahibləri bu məsələyə diqqət eləməlidirlər. Dərdimi təzələməmiş keçim ikinciyə. İkincisi isə rəqabətin meyarıdır, hətta ən vacibi. Nəyin ən vacibi? 2 dənədir. Təzəlikcə bu söhbət yenə dilə gətirildi. Bir neçə il əvvəl Azərbaycan banklarının marketinq komandaları Facebook like yarışına giriblər və like limiti, ölkənin like limiti dolandan sonra gedib Nigeriyadan bot sifariş veriblər və gəlib bir neçə milyon like yığıb, sonra da o biri marketinq menecerə hava atıblar. Niyə ölmürsünüzsə? Rəqabət hər şeydən öncə bazar payı uğrunda getməlidir. Bu aydındır. Amma bundan da əlavə dəyər yaradan məhsul, ixracat potensialı olan təkliflər ki, ölkəyə valyuta gəlsin, istehlakçı ilə duyğusal bağlılıq yaratmaq, kommunikasiyada kreativ işlər görmək, yəni laykovçuluğundan danışmıram. Sosial məsuliyyətlə bağlı aktivliklər eləmək, burada da söhbət gedib uşaq evinə 2 zəmbil ərzaq aparmaqdan da get və s. və ilə axır. Rəqabət nəzəriyyəsində zero sum game, yəni cəmi sıfıra bərabər olan oyun deyilən bir anlayış var. Yəni mən nə qədər qazanıramsa, sən o qədər itirirsən. Bunun olduğu situasiyalar var, amma ümumiyyətlə mən rəqabətin bunun üzərinə qurulduğu ilə razılaşmıram. Elə olsaydı, yəni başqasının pisliyinə çalışanlar, fake meyarlar üzərində iş quranlar haqlı çıxardı. Niyəsini də deyim. Biz rəqabət etdiyimiz subyektlərlə həm də eyni gəmidəyik. Futbol maraqlı olmasa, gedib basketbola baxacağıq. O da maraqlı olmasa, handbola baxacağıq. Futbolu maraqlı eləyən şey Messi ilə Ronaldo'nun, Real Madridlə Barcelona'nın, Galatasaray ilə Fənərbağçanın və indi olmasın Neftçiyə düşmən kəsilən Xəzər Lənkəranın rəqabəti deyilmi? Bəlkə elə bu rəqabət yoxdur deyə bugün Azərbaycan futbolu maraqsızdır. Coca-Cola və Pepsi'nin Cola Wars deyib hekayələşdirdiyi rəqabət kola kateqoriyasını maraqlı etdi. Bu kateqoriyanın 2 sahibini müəyyən elədi və əslində belə baxanda dünyanın ən maraqsız, mənasız içkilərindən birini dünyanın ən çox içilən içkisinə çevrildi. Yəni içmisiniz də Coca-Colanı qazsız və ya ilıq, heç içməyin. iOS Android-ə qarşı, BMW Mercedes-ə qarşı, ABŞ bir zamanlar SSR-yə, indi Çinə qarşı. Özümüz keçmişdəki yox, gələcəkdəki özümüzə qarşı. Bunları da deyəndən sonra qaydaq bayaqçı söhbətə. Daha sevilən, daha hörmət edilən, daha dəyərli işlər və məhsullar ortaya qoyan şirkətlər, markalar olmaq uğrunda rəqabət apara bilmərikmi? Yox.